ولم أخطئ بدربي لبيتك جئت يا الله أتيت بثقل ذنبي. بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. Salam əziz və dəyərli izləyicilər, sizləri Hikmət Qapısı verilişində xoş gördük. Bugündən etibarən həftənin şənbə və çərşənbə günləri Hikmət Qapısı verilişi canlı yayınlanaraq sizin qonağınız olacaq inşallah. Bugünkü mövzumuz Ərəfə gecəsinin və gündüzünün əməlləri və fəzilətləri haqqında olacaq inşallah. Bildiyiniz kimi, Ərəfə günü İslamda müqəddəs günlərdən biri hesab olunur və bu müqəddəs günün özünə məxsus bəzi əməlləri var. Amma bu müqəddəs günün ən fəzilətli əməllərindən biri istiğfar və dua etməkdir. Həzrəti Peyğəmbər sələvatullah buyurmuşdur ki, İnnəllaha yuhibbul mulihina fid-du'a. Allah Teala duada israr edənləri sevər. Əziz müsəlmanlar, bu müqəddəs gündə ağamız Mövlamız İmam-ı Zamanın zühuru üçün, mömin möminələr üçün və məxsusən də zülmə məruz qalmış məzlum Fələstin xalqı üçün dualar etməyi unutmayın. Qonağımızı təqdim etməzdən öncə diqqətinizə çatdırmaq istəyirəm ki, bizə olan suallarınızı bizi izlədiyiniz platformalar vasitəsilə onların direkt və rəylər bölməsinə və ekranda gördüyünüz WhatsApp nömrəsinə ünvanlaya bilərsiniz. Bugünkü qonağımız Hüccətül İslam Hacı Xəlil İsmailovdur. Salam aleykum üstad, xoş gördük sizi. Aleykum salam və rəhmətullah, mən də sizi və əziz dinləyiciləri salamlayıram. Və qarşıdan gələn Ərəfə günü və Qurban bayramı münasibətilə bütün möminləri müsəlmanlara təbrik edirəm. Çox sağ olun, sizə təşəkkür edirik. Dəvətimizi qəbul edib gəldiyiniz üçün bir daha sizə minnətdarıq, var olasınız. Üstad, istəyirdik ki, bu müqəddəs, bu mübarək günün fəzilətləri haqqında, əməlləri haqqında bizə və əziz izləyicilərimizə məlumat verərdiniz. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rabbil aləmin. Və sallallahu alə seyyidina və nəbiyyina Əbil Qasimi Muhammed və alihi tayyibinə tahirin. Lənətullah aləl qovməz zalimin. Bildiyimiz kimi bizim İslam dininin 4 dənə əsas mühüm günləri var, bayram günləri var. Bu günlərdən biri də Ərəfə günüdür. Qurban bayramı bayramdır dinimizdə. Fitir bayramı bayramdır dinimizdə. Dinimizin ən böyük bayramlarındandır. Qədirxum bayramı ki, bayramlar içində ən böyük bayramdır. Və cümə günü dinimizdə bayram günü hesab olur və biri də Ərəfə günü. Hətta Ərəfə gününə də bayram günü deyilir. Düzdür, burada bayram günündən məqsəd, yəni Ərəfə gününə ki, bayram günü deyilir, məqsəd yəni mühüm, özünə məxsus bir əhəmiyyət kəsb eləyən bir gündür. Bayram deyəndə, yəni insan bayram günündə şadlıq edir, sevinir, xülasa bayram kimi keçirir. Ərəfə gününə ki, bayram günü deyilib, onu orada əhəmiyyət mənasındadır. Yəni, xüsusi bir əhəmiyyətli gündür. Dinimizdə belə bir günə xüsusi bir əhəmiyyət verilir. Hacılar, həcc ziyarətinə gedənlər, Ərəfat çölündə Ərəfə gününü qeyd edirlər. Onların özünə məxsus orada əməlləri var, duaları var. O əməlləri yerinə yetirirlər. Ərəfat çölündə olmağın məxsus saatı var. İnsan o müəyyən olunmuş saatda gərək orada olmalıdır. Yəni gecikməli deyil. Xülasa o həcc əməllərinə aid bir əməllərdir.
Ama həcdə olmayanlar, həccə getməyənlər bizim kimilər, Ərəfə gününə, Ərəfə gününün özünün məxsus əməlləri var. Biz də onları yerinə yetirsək, çox gözəl olar. İmam Sadiq əleyhissalamın məşhur hədisidir. Mərhum Şeyx Abbas Qummi də Məfatihü Cinan kitabında bu hədisi gətirib, imam buyurur, hər kəs Ramazan ayında bağışlana bilməsə, onun başqa günlərdə bağışlanma ümidi yoxdur o kəsə. Bir gün var, o gündə bağışlana bilər. O da Ərəfə günüdür. Ramazan ayı o əzəməti ilə, o rəhməti ilə, o bərəkətli ay olmasına baxmayaraq, insan o gündə özünü bağışlatdıra bilməsə, ondan sonra ikinci bir gün var. O da Ərəfə günü. Təsəvvür edək, Ərəfə günü Ramazan ayına bərabər elə bir gün. Ramazan ayı 30 gün, ya 29 gündür. Ərəfə günü bir gün. İmam buyurur, əgər bu 30 gündə, 29 gündə sən, xülasa indi səhlənkarlığın uzbatından mı, hər nədən mi, özünü bağışlatdıra bilmədin Allaha. İlin başqa günlərində fəqət bir gün var, o gündə sən bu işi görə bilərsən, Allah səni o gündə bağışlayar. O da Ərəfə günü. Onda ustad, özür istəyirəm, bu həqiqətən də bu Ərəfə gününün nə qədər mühüm, əhəmiyyətli və əzəmətli olmağını çatdırır ki, insan hətta Ramazan ayında belə bağışlana bilməsə, bu bir gündə, Ərəfə günündə eləyə bilər ki, özünü bağışlatsın. Ərəfə günü fəzilətli, mühüm olduğu kimi, Ərəfiyə keçən gecə də beləncə bir gecə ki, indi bu gecə də Ərəfiyə keçən gecədir, sabahlarım inşallah Ərəfə günüdür. Gecəsi də çox mühüm bir gecədir. Hədislərimizə baxanda, hədislərimizdən istifadə olunur. Bu gecənin bir neçə dənə xüsusiyyəti var. Gündüzü arasında danışacaq, bəzi əməlləri deyəcək, nələr etmək yaxşıdır. Gecəsi, Ərəfiyə keçən gecənin bir neçə xüsusiyyəti var. Bir xüsusiyyəti tövbənin qəbul olması. Hədislərimiz bizə buyurur, hər kəs Ərəfəyə keçən gecə tövbə eləsə, günahlarından peşman olsa, Allahına qayıtsa, namaza qayıtdı, dinə qayıtdı, tövbə eləsə, Allah onun tövbəsini qəbul edir. Yəni, başqa günlərdə ola bilər tövbə eləyər, Allah tövbəsini qəbul eləməz. İndi onda səbəbləri var, niyə qəbul eləməz? Amma Ərəfə gecəsində 100% Allah onun tövbəsini qəbul edir. Amma bu şərtlə ki, tövbə həqiqi tövbə olsun. Səmimi qəlbdən yəni, olur. Səmimi qəlbdən, sidq ürəklə həqiqətən insan peşman olsun. Tövbə peşman olmaq demək. Bəli. İnsan elədiyi əməllərdən peşman olsun, elədiyi günahlardan peşman olsun, Allahına qayıtsın. Desin Allah, indiyənə kimi hər nə günah eləmişəm, hər nə qeybət eləmişəm, hər kəsin haqqına girmişəm, hər kəsin abrını aparmışam, hər nə xulası günah eləmişam, peşmanam, bundan sonra o günahları eləmərəm, bundan sonra sənin ən yaxşı bəndən olasın. Belə bir qərara gəlməlidir. Ona deyirlər tövbə. Yəni, insan özür istəyirəm, ustad, yəni, fəqət bəzən insan sadəcə olaraq dildə deyir. Yəni, görmüşük bəzi şeylər ki, sadəcə olaraq dildə iqrar edir ki, ya, mən tövbə eləyirəm, amma baxsan ki, əməldə yenə tövbə elədiyi şeyi təzdən yenə əncam verir. Yəni, gərək belə olmaya. Yəni, bu, əziz ləyizlərimizə də aydın olsun ki, yəni, həqiqətən insan səmimi qəlbdən düzdür, ustad, bu cür tövbə eləyə ki, bu günahı bir də təkrarlamamaq niyyəti ilə. Bəli, tövbənin həqiqəti peşman olmaqdan ibarətdir. Dildən deməklə yox. İnsan dilində desin ki, Allah, bu günahı eləmərəm. Amma ürəyində yenə bir meyli olsa ki, mən ola bilər nə baxsa bu işi görəm, bu tövbə deyil. Bu Allah həqiqi tövbə sayılmır onda. Allah belə tövbəni qəbul eləmir. İnsan necə ki, bəzən görürsən, elə bir iş görür, sonra oturur, çox peşman olur.
Və o peşman olmaq tövbə deməkdir. Amma insan peşman olsun, Allahına qayıtsın. Desin Allah, indiyənə kimi bilməmişəm, cahil olmuşam, namaz qılmamışam, sənə düzgün bəndəlik eləməmişəm, səndən uzaq olmuşam, gün ərzində, hər gün sənin qarşında əyilməliydim, hər gün sənin qarşında başımı yerə qoymalıydım 5 dəfə, bunları eləməmişəm, indi peşmanam. Bu qədər sən mənə hörmət elədin, sən mənə həyat verdin, sən mənə ruzu verdin, sən mənim bütün müşküllərimi həll elədin, xəstələndim, xəstəliyimə şəfa verdin, çətinliyə düşdüm, məni çətinlikdən çıxartdım. Amma bundan belə nadan olmuşam, cahil olmuşam, bilməmişəm, bu namaza gəlməmişəm, sənin yoluna gəlməmişəm, indi peşmanam, bundan sonra sənin yoluna gələcəm, düz olacam, düz bəndə olacam, sadiq olacam. Xülasa, əgər həqiqətən, bu həqiqətən insanda bu peşmançılıq baş versə, peşmançılıq baş versin, amma insanın məqsədi də bu olsun ki, bundan sonra da bu işi görməyiz. Ola bilər, bəzən insan peşman olar, amma deyər ki, yox, ola bilər, sonra eləyərəm. Eləmək niyyəti olsa, bu artıq tövbədir. İnsan həqiqətən peşman olmalıdır və qarşısına məqsəd qoymalıdır ki, mən bundan sonra artıq bu günahları eləməyəcəm. Əgər bu olsa, bəli, bu həqiqi tövbədir. Allah insandan bu tövbəni qəbul edir. Əgər bu işləri Ramazan ayında eləsəydi, Allah ondan qəbul edəcəkdi. Amma indi eləməyib, dala qalıb, o birsilər qabağa düşdülər, Allaha özlərin bağışlatdırdılar, tövbə elədilər. Amma indi sən ki, dala qalmasan, Ərəfə gecəsidir, sabahki günü Ərəfə günüdür. Allah tövbəni qəbul edir. Bu gecənin məxsus o xüsusiyyətlərindən biri bu tövbənin qəbul olmasıdır. İkinci bir xüsusiyyəti bu gecənin duaların qəbul olmasıdır. Dua eləsən bu gecə, Allah duanı qəbul edir. Ola bilərmi ki, Allah insanın duasını qəbul eləməsin? Bəli, ola bilər. Nə vaxt olar? İnsan əgər günah əhli olsa, günah duanın qarşısını alır. Gecədən səhərə kimi dua eləsən, Allah sənin duanı qəbul eləməsin. Əgər günah əhlisənsə, nəuzubillah, Allaha pəna aparır. İnsan əgər qeybət əhlidir, insan əgər yalan danışırsa, İnsan naməhrəmə baxırsa, kimlərinsə haqqına girirsə, insan namazı qılmırsa, oruz tutmursa, xülası günah eləyirsə bu insan, Allah bu insanın duası necə qəbul edir? Bir insan ki, Allaha əhəmiyyət vermir, bir insan ki, Allaha hörmət eləmir, vaciblərin yerinə yetirmir, günahlardan çəkinmir, bu insanın necə duası qəbul ola bilər? Bu belə deyə bilərim ki, yəni bu insanın duasının qəbul olunmamasının qarşısında elə bunun öz günahları bir pərdədir. Maniyədir ki, yəni öz əməlləri səbəb olur ki, bunun duası qəbul olunur da. Bəli, elədir. Bir çox hallarda ki, biz dua eləyirik, Allah duamızı qəbul eləmir. Bir səbəbi bizim günah əhli olmağımızdır. İnsan birinci günahdan çəkinməlidir, tövbə eləməlidir. Ondan sonra Allah Taala görsə ki, bəli, bu bəndə həqiqətən mənə tərəf qayıdıb, artıq günah eləmək niyyətində deyib, bəli, Allah onun duasını qəbul edir. Bu gecənin o xüsusiyyətdən, gecəyə məxsus olan bir xüsusiyyət də budur ki, insan dua eləsə, Allah duasını qəbul edir. İndi Allaha biz dua eləyək, nə deyək, Allahdan nə istəyək? Allah Taaladan nə istəsək yaxşıdır. Bu gecədə Allah duanı 100% qəbul edir. Amma indi Allahdan nə istəyir? Allahdan pul istəyək, maşın istəyək, ev istəyək, nə istəyək Allahdan? Bir nəfər İmam Baqir ə.səlamın yanına gəldi. İmam Baqir ə.səlama dedi ki, mən sizdən nəsihət istəyirəm, məni nəsihət edin. Bəzən görürsən, bəli. Gedirsən böyük bir şəxsiyyətin yanına, nəsihət istəyirsən, deyirsən ki, bizə nəsihət eləyin. O şəxs də getdi İmam Baqir ə.səlamın yanına,
İmamdan nəsihət istədi. İmam ona bir neçə dənə cümlə buyurdu. Çox mühüm. Üç dənə cümlə buyurdu Həzrət. Nəsihət elədi ona. Həzrət buyurdu ki, Usikə bitəqvallah. Sənə tövsiyə edirəm ki, təqvan, təqvan olsun. Allahdan təqvan olsun. Təqvan olsun, yəni Allahdan çəkin, Allaha qarşı günah eləmə. Haram işlər görmə. Təqva buna deyilir. Təqvan olsun, Allahın vaciblərini yerinə yetir, haramlardan çəkin. Allah əgər namaz qılmağı vacib eləyibsə, get namaz qıl. Heç vaxt namazı tərk eləmə. Oruç tutmağı vacib eləyibsə, Ramazan ayında orucunu tut, vacibləri tərk eləmə. Buna deyirlər təqva. Haram işlərdən çəkin, yalan danışma, qeybət eləmə, xəyanət eləmə, insanların haqqına girmə. Bunlar haramlardır. Və bir çox başqa haram günah işlər var. Xülasa, Həzrət buyurdu ki, sənə tövsiyə edirəm. Allahdan təqvan olsun. Və İyyəkə vəl-məzah. Sonra Həzrət buyurdu, tövsiyə edirəm ki, zarafat eləmə. Fəinnəhu yuzhibu heybətərrəcu. Zarafat eləmək insanın heybətin, əzəmətin aradan aparır. Məlumdur ki, zarafatdan məqsəd yersiz zarafatlardır. Yersiz zarafat, mənasız zarafatlar insanı yüngül eləyər. İnsanın o insandakı bir heybəti olar, əzəməti olar. Yəni, səni hörmətdən salar. İnsanın abrını aparır. Məqsəd budur. Həqiqətən də o cürdür, sözü istəyirəm. Yəni, bu cəmiyyətimizdə də bugün müşahidə olunur ki, həddən artıq yersiz zarafat eləyən insanlar, baxsan ki, cəmiyyətdə öz yəni, dost danışın içində olduğu cəmiyyətdə öz əzəmətini, öz heybətini itirmiş insanlardır. Artıq bu cür insanlara ətrafındakı insanlar da, yəni o cür ki, lazımdır, hörmət eləmirlər. Yəni, ciddi qəbul etmirlər bu cür şəxsləri. Bəli, elə də Həzrət buyurur, belə zarafatlar insanın heybətin, o əzəmətin aradan aparar. Yəni, hörmətsiz eləyər insanı və ma ə vəcihi abrın aparar, belə yüngül zarafatlar. Və əleykə bir dua, Həzrətin üçüncü tövsiyəsidir. Mən elə buna görə bu hədisi oxudum. Həzrət buyurur ki, sənə tövsiyə eləyirəm, həmişə dua elə. Bir dua li ixvanikə. Mömin qardaşlarına dua elə bizəhril qeyb. Onlar olmayan yerdə olarsın dua elə. Möminlərə dua eləmək, müsəlmanlara dua eləmək. Məxsusən, yəni biri var ki, məsələn, o şəxsin yanında onun üçün dua edirsən. O da yaxşıdır. Amma əsas budur, onlar olmayan yerdə olarsın dua eləyəsən. Bütün möminlər üçün. Fərq eləmir, dünyasını dəyişən möminlər. Möminələr və yaxud hal-hazırda həyatda olan mömin, möminələr fərq eləmir. Həzrət buyurur, sənə tövsiyə eləyirəm, qardaşlarına, mömin qardaşlarına, hətta mömin bacılara, hər ikisi məqsəddir. Onlara dua elə, onlar olmayan yerdə nə üçün? Fəinnəhu yuhilur rizqə. Onlara dua eləmək insana ruzu gətirər. Yuhilunun mənası o yuxarıdan ki, misal üçün, nəsə tökülər, o tökülməyə deyilir. Yəni, sənin başına ruzu yağdırır, möminlərə dua edir. Üstad, üzr istəyirəm, bir sual vermək istəyirəm. O ki, siz qeyd etdiniz, onda biri var, mömin qardaşlar insanın yanında olan halda dua eləyəsən, bir də buyurdunuz ki, onlar yanında olmayan halda. Onda belə çıxır ki, yəni, onlar olmayan halda edilən dua, daha yaxşıdır, daha əfsəldir, fəzilətlidir. Həzrət bu sözü üç dəfə buyurdu. Hədisdə qeyd olunur ki, İmam Baqir əleyhissalam bu sözü üç dəfə buyurdu ki, sən mömin qardaşlarına dua elə ki, dua eləsən sənə ruzu tökülər, yağılar sənin başına, ruzu gətirər. Ərəfəyə keçən gecə, Ərəfə gününə keçən gecə dua gecəsidir. Dedik, bu gecəyə məxsus olan xüsusiyyətlərindən biri də duanın qəbul olmasıdır.
Allah'dan nə istəyək? İnsan həm özünə dua eləsin, həm də möminlərə dua eləsin. Möminlərə duanı ki, Allah qəbul eləyir. Məxsusən bu Ərəfə gecəsində ki, Allah Taala qəbul eləyir duanı. Möminlər üçün dua eləmək çox gözəldir. Bunun bir faydası elə Həzrət buyurur, sənə ruzunun yağmasıdır, ruzunun gəlməsidir. Ruzudan əlavə də möminlər üçün dua eləsən faydası var. Amma bir faydası həmən sənin ruzunun çoxalmasıdır. Ruzu nə edirlər? Ruzu hər hansı bir şeyin insana faydası varsa, hər hansı bir şeydən insan bəhrələnir, fayda götürürsə, ona deyirlər ruzu. Məsələn, elmə ruzu deyirlər. Deyirlər, elm bir dənə ruzudur. Niyə görə? Çünki insanın elmi olanda, alim olanda insan o elmdən faydalanır. İnsan cahil olsa, artıq o fayda ona gəlmir. Amma alim insan elmindən bəhrələnir. İndi fərqi yoxdur, o elmi, dünyəvi elm olsun, dini elm olsun, fərq eləmir. Xülasə insan, alim insan həmişə öz elmindən bəhrələnir. Elmin insana gətirdiyi faydalar çox-çoxdur. Ona görə deyirlər, Allahdan biz istəyəndə deyirik, Rabbi zidni elmən, ilahi, mənim elmimi çoxalsın. Niyə görə? Elm özü bir dənə ruzudur. Yaxşı övlad, yaxşı övlad, pis övlad yox. Yaxşı övlad ruzudur. Niyə görə ruzudur? Çünki valideyn yaxşı övladdan bəhrələnir. Ona görə yaxşı övlada ruzu deyilir. Ruzu deyilir. Yaxşı dost insana ruzudur. Çünki insan yaxşı dostdan bəhrələnir, faydalanır ona görədir. Biz Allahdan istəyəndə möminlərə ki, dua eləyirik. Allah bizə öz ruzusunu yağdırır. Ruzu yağdırır. Yəni, ola bilər maddi baxımdan ruzu yağdırır. Ola bilər sənə yaxşı övlad verər. Ola bilər yaxşı dost verər. Xülasə, yaxşı faydalı elm sənə ətay. Bunlar, ruzunun içində bunların hamısı var. Usad, özü istəyirəm, sözünüzü kəsirəm. Çox gözəl nöqtəyə toxundunuz. Həqiqətən də yaxşı övlad, yəni həqiqətən insan həm həyatda olduğu müddətcə valideyn üçün faydalıdır, həm də valideyn dünyasını dəyişdikdən sonra da o övladın yaxşı əməlləri, duaları həqiqətən də yenə də valideynə gedib çatır. Yəni, hər iki halda valideyn dünyada olanda da olmasa belə, bu övladdan belə deyək də fayda götürür, faydalana bilir. Bəli, elədir. Allah hamıya yaxşı, salih övlad əta eləsin. Amin, inşallah. İnşallah. Yaxşı övladın istər qız, istər oğlan, həqiqətən faydası çoxdur. Bəli. Məxsusən valideyn üçün faydası çoxdur. Allah hamıya ruz eləsin. Amin, inşallah. Deməli, bu gecədə Allah Taala duaları qəbul edir. Dedik, dua eləyəndə Allahdan nə istəyək? Allahdan istəyək, möminlərə dua eləyək. Möminlərə dua eləyək, onlar üçün nə istəyək Allahdan? Onlar üçün Allahdan bağışlanmaq istəyək, birinci növbədə. Dua eləyəndə insan hətta özündən qabaq, birinci özünə yox, birinci möminlərə dua eləmək yaxşıdır. Allahdan istəsin, ilahi, möminləri, möminələri bağışla. Hər nə günah eləyiblər bağışla. Əgər həyatdadırlar, onların həm dünyalarını abad elə, həm ahirətlərini abad elə. Əgər həyatda deyirlər, dünyadan aparmısan, ahirətdədirlər, onların ahirətini abad elə. Onların, xülasa, möminlər üçün dua eləmək. Hər özünə hər nə istəyirsənsə, onlar üçün də istə. Amma birinci onlar üçün istə, sonra özün üçün istə. Əgər Allahdan istəyirsənsə ki, Allah mənim hacətim var, mənim hacətimi rəva elə, mənim müşkülüm var, müşkülümü həll elə, birinci onu möminlər üçün istə. Denən Allah, möminlərin hər nə müşkülü var, onların müşkülünü həll elə. Evlənə bilməyən subaylar var, ilahi, o subayların işlərini düzəlt, onlara salih, möminə bir xanım nəsib elə. Xülasə, özün üçün hər nə dua edirsən, xəstən var, möminlərin də xəstəsi üçün dua edə. Hər nə sənin özünün xülası, özün üçün istəyirsən, birinci onlar üçün dua elə, ondan sonra özün üçün istəyir. İmam Kazım ə.səlam buyurur, Həzrət buyurur ki, hər kəs
öz dini qardaşı üçün dua eləsən, bir mömin üçün ya möminə üçün dua eləsən, o dua elədiyinin 100 min bərabəri ona nəsib olur. Dua elədiyinin 100 min bərabəri. Təsəvvür eləyin. Yəni, bunun mənası budur. Sən əgər Allahdan istədinsə ki, ilahi bir möminin çətinliyi var, onun çətinliyini həll elə. Onun 100 bərabər savabını Allah, 100 min bərabər savabını Allah sənə verir. Ustad, üzr istəyirəm. Onda belə çıxır ki, adam özü üçün dua eləməsə belə, ancaq möminlər üçün dua eləsə belə, bu kifayət eləyər də. Bir nəfər dua eləyirdi, səhv eləməsəm, Ərəfə günündə deyirlər. Yaxşı da halı var idi. Onun yanına bir nəfər gəldi, ona dedi ki, həmən bu dua eləyir. Dedi ki, bayaqdan bir dəfə də olsun özümə dua eləməmişim. Ona görə ki, dedi mən, ağam, mövlam, İmam Kazım əleyhissalamdan eşitdim ki, Həzrət mən buyurdu ki, hər kəs mömin üçün dua eləsə, 100 min bərabərin ona nəsib olur. Deyir, mən özümə nə üçün dua eləyirəm? Mən elə möminlər üçün dua eləyirəm. Hər möminə görə 100 min bərabər savab əgər mənə gələcəksə, bəsə mən özüm üçün niyə dua eləyirəm? Onlar üçün bəli dua eləyirəm. Bəli, ona görə gecənin, bu gecənin xüsusi, o gecəyə məxsus olan xüsusiyyətlərdən biri də duanın qəbul olmasıdır. Xüsusilə də insan möminlər üçün dua eləməyi çox gözəldir. Bir nəfər deyirlər ki, cavan bir şəxs idi, gənc idi. Bu gənc, yaxşı keçmişi yox idi bunun. Yəni, cavan idi, cavanlıq eləmişdi bəzi günahlar. Yaxşı keçmişi yox idi xülasə. Bir dəfə Allah ona nəsib elədi, həc ziyarətinə getdi. Həc ziyarətinə getdi, Kəbə evində, oradakı cəmaat təvaf eləyirdi. Orada, indi bir cavandı, cavanlıq eləyib, günahlar eləyib, günahları çox keçmişi ləkələyib filan. Kəbə evində gördü, yüzlərlə insan Kəbə evinin ətrafına dolanır. Yüzlərlə insan. O, yəqin ki, görmüşük də, təvafdan necə yüzlərlə insan sel kimi axındır, insan axınıdır. Kəbə evinin ətrafına dolanır, ləbbeyk, o zikirləri deyə-deyə. O, bu vəziyyəti belə görəndə dedi ki, həmin bu cavan, keçmişi də yaxşı, keçmişi yox idi, ləkəli idi, indi bəzi cavanlıq eləyib, bəzi günahlar eləmişdi. Dedi, ilahi, biz gedib dükandan lobya, noxud alanda, orada noxudu, lobyanı alanda elə zirzibillisi qarışıq alıb gətiririk də evə. Məsələn, geri bu seçib dənədən alıb təmizlərini almır, içində zibilləri də olur, filanları da olur. Dedi, ilahi, sən də bizi bağışda mənim kimi xarab, yaxşı olmayanları bu yaxşı hacıların içində mən də bağışdım. Orada onun duası belə oldu. Dedi, ilahi, mən pisəm bilirəm, keçmişim pis olub. Özümü ləkələmişəm, cavanlıq eləmişəm, hər nə eləmişəm, amma məni bu yaxşı hacılarına görə, onların içində məni də bağışdırız. Allahdan belə bir gecədə dua eləyək. Həm möminləri, həm insan özünün bağışlanmasını Allahdan istəsə, Allah onu bağışlayar. İnşallah. Həqiqətən, dostlar, çox gözəl bir belə deyilə dua idi ki, insan özünü günahkar görə, özünü Allah qarşısında bir heç görə başqalarının hörmətinə xatir özünün bağışlanmasını istəyir. Həqiqətən, bu bir növ həm də bir təvazukarlığın Allah qarşısında insanın təvazusunun da bir əlamətdir ki, insan özünü günahkar hiss edir, heç hiss edir ki, bəzi insanlar təəssüflər olsun, günahkar ola-ola da bəzən özünü bir şey hesab edirlər Allah qarşısında. Bu Ərəfəyə keçən gecənə bağlı, bir neçə dəqiqə də Ərəfə günü ilə bağlı, əməlləri ilə bağlı
deyək də inşallah söhbətimiz tamamdır. Ərəfə gününün əməllərindən biri İmam Hüseyn əleyhissalamın ziyarətidir. Müstəhəbdir. İnsan Ərəfə günündə İmam Hüseyn əleyhissalamı ziyarət etsin. Əgər Kərbəlaya gedə bilsə, Allah nəsib eləsə, Ərəfə günündə Kərbəlada İmam Hüseyn əleyhissalamı ziyarət edəsən, müstəhəbdir. Əgər gedə bilməsən, elə harda olsan, hansı ölkədə olsan, hansı şəhərdəsən, kənddəsən, fərq eləməz, oradan İmam Hüseyn əleyhissalamı ziyarət edəsən. İmam Sadiq əleyhissalam buyurur, Ərəfə günündə Allah Teala ilk öncə İmam Hüseynin ziyarət eləyənlərinə baxar. Ərafat çölündə olanlardan əvvəl birinci İmam Hüseyn əleyhissalamın zəvvarlarına, ziyarətinə, ziyarət eləyənlərə nəzər eləyər, sonra Ərafat çölündə olan o hacılara baxar. Bunun mənası budur ki, yəni İmam Hüseyn əleyhissalamın ziyarətini eləmək çox mühümdür. Hətta o Ərafat çölündə olmaqdan da belə mühümdür. Deməli, insan dünyanın hər yerində olur olsun, oradan üzünü Kərbəlaya tutub, bir kəlmə, Əs-salamu aleykə, ya Əbə Abdillah. Hətta bir kəlmə bu cümləni desə ki, ey Əbə Abdillah, Allahın salamı olsun sənə, bu ziyarət hesab olunur. Yəni, hökmən vacib deyil insan, otursun bir saat məsələn bir ziyarətlə, amma açsın, oxusun, o da şərt deyil, eləyə bilsə çox gözəl. Hətta bunu eləyə bilməsə, bir cümlənə, ya Hüseyn, Allahın salamı olsun sənə. Bu cümlənə də insan İmam Hüseynin zəvvarı ola bilər. Yəni, ustad, istəyirəm, insan hətta belə deyək də, o ki, deyirsiniz, bir kəlmələ, bir cümləylə, yəni insan ixlasla, yəni həqiqətən, səmimi qəlbə o bir cümləni desə, yəni həqiqətən də İmam Hüseyn əleyhissalamı ziyarət etmiş kimi sayılır. Çox güzel. İmam Sadiq əleyhissalam ki, buyurur, Ərəfə günündə Allah Teala Ərəfat çölündə olanlara, onlara baxmazdan əvvəl İmam Hüseynin zəvvarlarına baxar. Bunun səbəbi nədir? Niyə görə birinci zəvvarlara, sonra Ərəfat çölündə olanlara? Bunun səbəbində buyururlar ki, Ərəfat çölü, Ərəfat Kərbəlaya görə Ərəfat olub. Həc ziyarəti Kərbəlaya görə həc ziyarəti olub. Bu mənaya ki, bu günlərim həcin qalmağı, bu gün Ərafatın qalmağı, bu gün Minanın, Zəmzəmin qalması Kərbəlaya görədir. İmam Hüseynin şəhadətinə görədir. Əgər İmam Hüseyn olmasaydı, bu günlərim nə həcdən bir xəbər vardı, nə Kəbədən bir xəbər vardı, məlum dövr idi nə olmasaydı. İmam Hüseyn o pak qanı ilə bu dini saxladı, bu dinin əməllərini saxladı. Yəni, üzr istəyirəm, üstəd, sözünüzü kəsirək ki, bu məsələ həqiqətən də çox dəqiq və incə bir məsələdir ki, qeyd etdiniz. Yəni, həqiqətən də İmam Hüseyn əleyhissalam yəni, bu cəhətdən ki, öz qanı ilə, öz canı ilə ki, dini qorudu, saxladı və buna görə də İmam Hüseyn əleyhissalamın ziyarəti, yəni bu qədər mühümdür, bu qədər önəmlidir və hətta bəzi hallarda ki, deyirsiniz, hətta Minanın ziyarəti Ərəfədən də üstündür ki, İmam Hüseynin qanı saxladı onları, Allahın Kəbə evinin bugün qalması və s. dinin ayaqda qalmağı, belə deyir, İmam Hüseyn əleyhissalamın şəhadəti vasitəsilə oldu. Ərəfə gününün digər müstəhəb əməllərindən və ən mühüm əməllərindən yenə də dua eləməkdir. İnsan Ərəfə günündə müəyyən bir vaxt ayırsın. Düzdür, Ərəfə günündə o müəyyən vaxtı da günorta namazından sonra. Günorta namazından sonra axşam azanına kimi bu müddətdə insan vaxt ayırıb dua ilə məşğul olsa çox gözəldir. O məxsus vaxtı da. Bəli, o ən məxsus vaxtı bu vaxtı. Məxsusən İmam Hüseyn əleyhissalamın Ərəfə günündə duası var. Həmin duanı insan oxuya bilsə, çox gözəldir. Əgər oxuya bilməsə, yenə eybi yoxdur. Mühüm budur ki, insan o dua eləsin.
dua oxusun, Allahdan istəsin, vaxt ayırsın dua üçün. Buyururlar ki, mərhum Məliki Təbrizi ki, bizim böyük ariflərimizdən, alimlərimizdəndir. Buyururlar ki, insan, alimlərimiz ümumiyyətlə bunu buyurur ki, insan əgər Ərəfə gününün müstəhəb əməllərindən biri oruç tutmaqdır. Bilir ki, Ərəfə günündə oruç tutmaq da müstəhəbdir. Buyururlar ki, əgər sən oruç tutsan, oruca görə dua oxumağa, dua eləməyə halın olmayacaqsa, orucu tutmasan yaxşıdır. Get duana məşğul ol, oruç tutma. Əgər bilirsənsə ki, dua oruç tutsan, zəifləyəcəksən, halın olmayacaq, duada iştirak eləyə bilməyəcəksən, buyururlar ki, oruç tutma, amma duanı tərk elə. Bununla belə ki, Ərəfə günündə oruç tutmağın çox-çox savabı var. Əgər səhv eləməsəm, oruç tutmağın Ərəfə günündə 90 il, bəli, 90 il günahın kəffarəsi hesab olur. Ərəfə günündə tutulan orucunda. Ərəfə günündə insan əgər oruç tutarsa, onun 90 il orucunu, günahlarının kəffarəsi. Amma bundan belə, deyiblər əgər bu orucu tutsan, zəifləyəcəksənsə, dua oxumağa halın olmayacaqsa, orucu tutmasan yaxşıdır. Orucu tutma, amma get duada iştirak elə. Biz ustad, burada deyə bilərim ki, burada duanın yəni əhəmiyyətini çatdırır. Yəni, dua duanın, daha əhəmiyyətlidir ki, insan duadan qalmasın. Bu da ustad, duanın əhəmiyyəti olmağını çatdırır. Üzr istəyirəm, bir dəqiqədən sonra inşallah əziz izləyicilərimizin sualları var ki, inşallah suallara keçid alaraq. Bəli, Ərəfə günü deməli, oruc tutmaq müstəhəbdir. Dedi, amma bu şərtlə ki, oruç tutsan, dua üçün zəifləməyəsən. Əgər zəifləsən, oruç tutmasan yaxşıdır. Həmçinin Ərəfə günündə duana məşğul olmaq, xüsusilə günorta azanından sonra, axşam azanına kimi. Allah inşallah duanı qəbul edir, insan tövbə eləsin, Allahına qayıtsın. Və İmam Hüseyn əleyhissalamın ziyarəti Ərəfə günündə müstəhəbdir. Digər bir də Ərəfə günü Həzrət Müslim əleyhissalamın şəhid olan günüdür. Kərbəla şəhidlərinin birinci şəhidi Həzrət Müslim əleyhissalamdır. Həzrət Müslimin də müsibətini yad eləmək həmən gündə yaxşıdır. Ərəfə günündə necə ki, möminlər elə hər il Həzrət Müslimin o, ən azı zikri müsibət edərlər, ruza deyərlər, çox yaxşıdır Həzrət Müslümü də yad etmək. Həzrət Müslüm, Peyğəmbərimizin bir hədisi var. Yazırlar ki, Həzrət Peyğəmbərimiz bir gün Həzrət Əl-Əleyhissalamla bir balaca iclas kimi təşkil elədi. Həzrət Əl-Əleyhissalama buyurdu ki, Peyğəmbərimiz, ya Əli, mən əqil Həzrət Əl-Əleyhissalamın qardaşıdır. Buyurdu ki, mən əqli sevirəm, hubbeyn. Əqli sevirəm, iki cür ona məhəbbətim var. Bir məhəbbətim əqilə ona görədir ki, Həzrət Əbu Talib əleyhissalam əqli sevərdi. Çünki əqil Həzrət Əbu Talibin oğludur da. Yəni ki, bir buna görə ki, Həzrət Əbu Talib əqli sevərdi. Həzrət Əbu Talibə görə mənim də əqilə məhəbbətim. Bir ona görədir. Biri də buna görədir ki, bir də əqilin özünə də mənim məhəbbətim var. Əqilin özünə bir məhəbbətim var, ona görə sevirəm. Bir də Həzrət Əbu Talib də onu sevirdi, ona görə məhəbbətim var. Və innə vələdəhu bir əqilin övladı, yəni Həzrət Müslüm, ləməqtulun fi məhəbbəti vələdik. Həzrət Müslüm, sənin oğlunun məhəbbəti yolunda qətlə yetiriləcək. Tədməu əleyhi uyunul müminin. O Həzrət-i Müslümə möminlərin göz yaşı töküləcək. Ağlayacaqlar ona görə. Və tusalli əleyhi əl-məlaikətul müqərrəb. Həzrət Müslümə Allahın müqərrəb,
Yaxın mələkləri ona salavat göndərəcək. Həzrət Müslim belə bir şəxsiyyətdir. Həzrət Peyğəmbərimiz də Həzrət Müslimi belə yad eləyir. Həzrət Əleyhisselam yanında. Xülasa, Ərəfə günü Həzrət Müslim Əleyhisselamın da birinci Kərbəla şəhidinin şəhid olduğu. Çox sağ olun, sağ olun. Təşəkkür edirik bu dəyərli, gözəl sözlərinizə görə. Həqiqətən də həm biz, həm də əziz izləyicilərimiz istifadə etdilər. Və indi isə istəyirik suallara keçid alaq ki, izləyicilərimiz tərəfindən suallar gəlibdir. Üstad, ilk sual budur ki, sualı ünvanlayıblar ki, salamu aleykum, hər vaxtınız xeyirli olsun. Ərəfə günü oruc tutmaq olarmı? Bəli, dedi ki, Ərəfə günü oruc tutmaq müstəhəbdir. İnsan Qurban bayramı günü oruc tuta bilməz. Bəli. Qurban bayramı günü oruc tutmaq haram. Amma ümumiyyətlə, Zilhəccə ayının birindən 9-una kimi. 9 gün oruc tutmaq yaxşıdır. Sağ olun. Çox güzel. İkinci sual budur ki, ustad, yenə izləyicimiz yazıb, salam olsun sizlərə. Qadın hicab bağlamırsa, kişinin vəzifəsi nədir? Kişinin vəzifəsi əmr bi məruf, nəhyiz münkər eləməkdir. Günahdan çəkindirməlidir, yəni düzdür, onun yolları ilə. Əmr bi məruf, nəhyiz münkərin bir şərti budur, insan ehtimal verməlidir ki, mənim sözümün ona təsiri olacaq. Bulası əlindən gələni eləməlidir, təşviq eləməlidir, çəkindirməlidir. Müxtəlif yollardan, variantlardan istifadə eləməlidir ki, onu hicaba qarşı həvəsləndirsin. Amma hər halda kişinin qadını vurmaq, döymək, məsələn, hicaba görə əlin qolun bağlamaq, misal üçün ki, sən hökmə hicab bağlamadın, bu işləri görə bilməz. Yəni, hətta öz yoldaşı belə icbar məcbur eləyə bilməz. Bəli, belə məcburiyyətlər eləyə bilməz. Amma belə bəzi qadağalar qoya bilər. O işdən çəkindirmək üçün. Məsələn, müəyyən qadağalar qoya bilər. Əgər hicab bağlamasan, mən səni çölə aparmayacağım, filan məclisə aparmayacağım, filan yerə aparmayacağım, məsələn. Belə qadağalardan istifadə edə bilər. Yəni, bu qadağalar kişinin təbii, şəri, yəni haqlarıdır ki, bunlarla nəhyəz münkərdir. Bəli, bu, belə bir haqqı var eləmək. Amma dedik ki, təsir ehtimalı da verməlidir ki, mən hansı variantdan istifadə eləsəm, bu mənim təsir görsə ki, bəli, təsirlidir, o variantdan da istifadə eləmək. Ən gözəl yol təşviq yoludur, həvəsləndirməkdir, başa salmaqdır, möizə eləməkdir. Hicabın faydalı tərəflərin, məsələn, açıqlamaqdır, amma şirindir, gözəl yolundan ki, o da həvəslənsin. Bir həvəsləndirmək üçün bir yolu da, ki, bu daha təsirlidir. Kişi özü gərək əməlində dəqiq olsun, namazında dəqiq olsun, işində dəqiq olsun. Qadın görsə ki, onun həyat yoldaşı həqiqi mömündür. Namazında dəqiq, hər bir şeyində dəqiq, avtomatik o qadın həvəslənəcək, meyillənəcək hicab tərəfə və Allahın dini tərəfə. Üstad, gözəl qeyd etdiniz. Yəni, belə deyə bilərik də, əgər bir xanım görsə ki, öz yoldaşı dinində söz adamı yox, əməl adamıdır, o xanım da istər-istəməz təsirlənərək hicaba, namaza meyillənər. Çox gözəl. Üstad, digər sual budur ki, qurban gününün namazı vacibdirmi? Xeyr, vacib deyil, müstəhəbdir. Düzdür, çox da təkid olunmuş, yəni çox savabı olan müstəhəb əməllərdir. Çox güzel. Digər sualımız budur ki, ustad. Deməli, salam aleykum, ustad. Necə tövbə edək ki, daha günaha qayıtmayaq? Əvvəlcədən təşəkkür edirəm. İnsan, əgər həqiqətən peşman olsa elədiyi əməldən, inşallah ki, qayıtmaz. Bu günaha qayıtmamaq insanın öz əlindədir. Heç kim deyə bilməz ki, məsələn, mən elə formada tövbə eləyim ki, bir də istədim də, istəmədim də qayıtmayacam, belə bir şey yoxdur. Allah Taala bizi muxtar yaradı. İnsan özü, sidq ürəklə, özü tam təmiz peşman olmalıdır, özü öz iradəsi ilə qayıtmamalıdır. Və kimsə onu nə məcbur eləyə bilər? Heç kim onu məcbur eləyə bilməz.
sadece peşmançılıq həqiqi olsa, o insanda artıq meyil olmaz, günah tərəfə getməyə meyil olmaz. Əgər birdən həvəslənsə də tez yadına düşər, deyər ki, mən Allahıma söz vermişəm. Demişəm, tövbə eləmişəm, qayıtmaram. Və burada da iradə də mühüm məsələdir ki, insanın iradəsi. Birinci növbədə bəli, insanın iradəsi. Ustad, digər sual da bundan ibarətdir ki, uşaqların tərbiyəsi barədə ustad biraz bizə tövsiyə edərdi zəhmət olmasa, bu çətin zamanda necə yaxşı övlad yetişdirək? Bəli, düzdür. Çətin zamanədir. İnsanın olduğu mühit xüsusilə uşaqların tərbiyəsinə pis təsir qoyur. İnsan birinci növbədə evdə valideyn uşaqlar üçün sağlam bir mühit yaratmalıdır. Yani. Birinci növbədə evdə, hələ çölünlə, cəmiyyətlə işimiz yoxdur. Uşaq sağlam bir mühitdə tərbiyə almalıdır. Yani. Bəslənməlidir, orada yetişdirilməlidir. Əgər ailədə problemlər varsa, atanın, ananın bir-birinə olan ixtilafları, onların pis xasiyyəti, onların Allahdan uzaq olması, belə bir şeylər varsa, orada tərbiyə alan uşaq yaxşı tərbiyə ala bilməz. Ya çox çətin yaxşı tərbiyə alar, məsələn. Yəni, nəticə insan orada ala bilir. Valideyn uşaq üçün evdə sağlam bir mühit yaratmalıdır. Allah istəyən bir mühiti yaratmalıdır ki, uşaq orada sağlam tərbiyə ala bilsin. Amma bu kifayət eləmir. Bu, evdəki sağlam mühitdən əlavə, çöldə də sağlam mühit lazımdır ki, amma təəssüflər olsun da çöldəki mühit bizim əlimizdə deyil. Valideyn nəzarət eləməlidir övladına. Övladın, məsələn, kimlərlə oturur, durur, kimlə dostluq eləyir, hara gedir, hardan gəlir, məsələn. Bunlara nəzarət eləməlidir ki, uşağın o tərbiyəsi körləməlidir. Çox gözəl üstəd. Digər sual budur ki, salam axşamınız xeyir olsun. Bəziləri deyir ki, İslamda ancaq iki bayram var. Qurban və fitir. Bu düzdürmü? Xeyr, düz deyil. İslamda iki bayram yox. Qədirxum bayramı da var. Cümə bəli. Günü də bayram hesab olur bayaq dediyimiz kimi. Düzdür. Məsələn, Əhl-i Beyt məktəbinin tərəfdarı olmayanlar, onlar Qədirxum bayramını bayram hesab eləmirlər. Bu, onların sözləridir. Onlar deyirlər ki, bəli, Qurban bayramı, bir də Fitr bayramı. Onlar iki dənə bayram deyirlər. Amma bizə görə, Əhl-i Beyt məktəbinə görə, onlardan əlavə Qədirxum bayramı günü də bayramdır. Həm bizim və ən böyük bayramlar. Hətta Qurban bayramından da üstündür. Hətta Fitr bayramından da üstündür Qədirxum. Bəli, bunun xırdalığına getsək, həqiqəti bəli, o cür ki, Qədirxum digər bayramlardan da üstündür. Ustad, sualım bu cürdür ki, kosmetikalı hicablılara nə demək olar? Bu düzdürmü? Xahiş edirəm, cavab verərdiniz. Xülasa, hicabın mənası budur ki, insan, qadın elə geyinməlidir ki, başqalarını təhrik eləməsin, öz ziynətini naməhrəmlərə görsətməsin. İndi o, əgər kosmetikadan istifadə eləyirsə naməhrəmlər yanında, bu artıq onun hicabının kamil olmadığını getirir. İnsan hicabı buna görə geyinir ki, ziynəti görünməsin, başqaları yoldan azmasın, təhrik edici olmasın. O kosmetika olacaqsa da bu hicabın fəlsəfəsi artıq aradan gedir. Belə bir şəxsləri nəhyəz münkər eləmək lazımdır ki, belə bir ziynətlərdən naməhrəmlər yanında istifadə eləməsin. Məhrəmləri yanında, qadınlar yanında olmasının bir eybi yoxdur kosmetikadan istifadə eləyəcək. Öz ərinin, həyat yoldaşının yanında bir problem yoxdur. Amma çöldə naməhrəmlər olan yerdə istifadə etməsi günahdır və onları nəhyəz münkər eləmək lazımdır. Amma təəssüflər olsun ki, ustad, bu günləri cəmiyyətdə bəzi xanımların nəzərində belə deyək də, hicab bağlamaq sadəcə saçın örtülməsi kimi anlaşılır ki, yəni saçım örtülürsə vəssalam, yəni bununla kifayətlənir. Və bəzilərində, baxsan ki, bəzi cəmiyyətlərdə də baş örtüsü sadəcə bir mod olaraq, bəziləri, məsələn, namaz da qılmırlar, hətta sadəcə bir mod olaraq bağlayırlar. Bu da
gətirib bu sual ki verdilər. Onlar, o cür insanlar məsələn namazın fəlsəfəsindən o qədər xəbərdar olmadıqlarına görə rahat şəkildə də kosmetik vasitələrdən istifadə edirlər. Mən belə başa düşdüm. Üstad, digər sual budur ki, şirk nədir? Zəhmət olmasa hörmətli qonağımız açıqlama verərdi. Bəziləri bundan sui-istifadə edirlər. Bəli. Şirk yəni Allaha şərik qoşmaq. Bəli. Biz Allah Taala'nın birliyinə inanırıq. Ona görə də bizə müsəlman deyilir. Müsəlman yəni Allah Taala'nın birliyini qəbul edəndir. Əqidəmizə görə və həqiqət də belədir. Allahdan başqa Allah yoxdur, ikinci bir Allah yoxdur. Hər kəs, hər hansı bir şeyi və yaxud hər hansı bir kəsi Allah hesab eləsə, buna şirk deyilir. Allaha şərik qoşmaq hesab olur. Məsələn, bütpərəstlər gedirlər daşa, ağaca, nə bilim, günəş pərəstlər var, şeytan pərəstlər var. Onlar şeytanı Allah bilir, bəziləri günəş Allah bilir. Yəni Allah Taala'la bərabər başqa bir şeydə insan Allah hesab eləsə ona deyirlər şirk. Bəli, bundan təəssüflər olsun ki, bəziləri su istifadə edir, xüsusilə vəhabilər. Hər bir elə şirk oldu, olmadı, adın qoyurlar şirk və bundan su istifadə edib öz məqsədlərinə çatmaq istəyirlər. Amma şirkin mənası o deyil. Şirk yəni Allaha şərik qoşmaq. Üstad, bir nəfər də yazıbdır ki, salam aleykum, çox xahiş edirəm sizdən, dua edin, problemlərim var. Bəli. Ki, hər kimsə də Allah müşkillərini həll etsin, dua etməyi xahiş edirik, buyurun. Allah Taala bütün cəmi möminlərin, hər kəsin, hər nə o ilə hacəti var, müşkülü var, Allah onların müşkillərini həll eləsin. Xüsusilə iltiması dua edən şəxsin Allah müşkülünü tezliklə həll eləsin. Amin inşallah. Üstad, çox sağ olun. Təşəkkür edirik sizə. Bir daha ki, həqiqətən səmimi qəlbdən təşəkkür edirik öz adımızdan ki, dəvətimizi qəbul edib gəldiniz. Həm dəyərli söhbətlərinizdən istifadə etdik, həm də əziz izləyicilərimizin suallarını cavablandırdınız. Çox sağ olun, minnətdarıq sizə. Çox sağ olun. Bəli, əziz tamaşaçılar, bugün verilişimizin sonuna gəldik. İnşallah gələn verilişlərdə müxtəlif mövzularla sizlərin xidmətində olacaq. Sağ olun, salamat qalın.